Hər bir valideyn övladının tərbiyəli, əxlaqlı olmasını istəyər. Bəs görəsən, uşaqlara ədəb öyrədərkən nədən başlamalıyıq? Bəlkə də hər şey bu sualın cavabındadır. Elə yeniyetmələrin iştirakı ilə artan cinayətlərin səbəbi də maraqlıdır. Ekspertlər nə deyir? Son iki gündə ölkənin bir sıra region və rayonlarında yeniyetmələr müxtəlif qətl hadisələri törədirlər. Bu kimi hallar yeniyetmənin psixoloji vəziyyətini, onu bu vəziyyətə sövq edən nüansları gündəmə gətirir. Faktla bağlı araşdırma aparılanda çox zaman qətli törətməkdə şübhəli bilinən yeniyetmənin aqressiv olduğu bəlli olur. Bəs buna səbəb nədir? Məncə ailə problemlərinə görə, valideynlərin bir-birlərlə münasibətinə görədir. Yəni aqressiya yəqin böyük ehtimal ona görə yaranır. Hamısı bekarçılıqdan, valideynlərin nəzarətsizliyi ucbatından. Mən səhvi əslində uşaqlarda görmək, hamısı valideynlərdədir. Düzgün necə deyim, insan gövdədən necə qidalanırsa, kökdən necə qidalanırsa, elə də davam eləyir, elə də bar verir. Onlar yaşadığı ortama görə səbəblərdən ola bilər. Məsəl üçün, yaşadığı ortam pis olduğuna görə, yaşadığı insanlarla əlaqəsi pis olduğuna görə və yaxud da qıraq, dostlar, tanış pis olduğuna görə məncə o hadisələr baş verə bilər. Ən əsası da valideynlər buna daha diqqətlə yanaşsalar, daha uşaqları sıxmasalar, biraz uşaqları mənfi tərəfə boğmasalar məncə daha yaxşı olar. Mütəxəssislər də deyirlər ki, yeniyetmənin davranış pozuntularının başlıca səbəbi uşaq vaxtı valideynlərindən qayğı, diqqət və sevgi görməməsidir. Belə yeniyetmələrin keçmişində yaranan duyğu qırğınlığı bir müddət sonra qəzəb, qisas şəklində ortaya çıxır. Davranış pozuntusu diaqnozu qoyulan bu psixoloji vəziyyətin əlamətləri isə özünü erkən yaşlarda göstərir. Bu zaman valideynlər daima müşahidə etməlidir öz uşaqlarını ki, yəni övladının əşyalara qarşı olan münasibəti, öz yaxınlarına, yaşlılarına qarşı olan münasibəti və heyvanlara qarşı olan münasibəti necədir? Əgər uşaq heyvana, əşyaya və yaxud da ki, digər obyektlərə qarşı zorakı davranışlar edirsə, şiddətə meyillidirsə, bu zaman erkən yaşda, yəni şübhələnib bir mütəxəssisə göstərməlidirlər. Çünki bu zamanında qarşısı alınmadıqda yeniyetməlik dövründə daha çox problemlərə gətirib çıxarır. Necə ki, açır da. Bunu elə son 9 ayda yetkinlik yaşına çatmayanların törətdiyi qətl hadisələrinin sayına baxanda da görmək mümkündür. 2023-cü ilin 9 ayı ərzində 301 cinayət hadisəsi baş verib ki, yetkinlik yaşına çatmayan şəxs tərəfindən, bunun da subyektlərinin sayı 341-dir. Bunların məsuliyyətə cəlb olunmasında əsasən iki amil nəzərə alınır. Hansı ki, cinayət məsuliyyətinə cəlb etməyə imkan verən yaş həddində olan yetkinlik yaşına çatmayanlar və cinayət məsuliyyətinə cəlb etməyə imkan verməyən yaş həddində olan yetkinlik yaşına çatmayanlar. Əgər ağır və ya xüsusilə ağır cinayət hadisəsi törədə bilərsə, qapalı tipli xüsusi təlim tərbiyə müəssisəsinə yerləşdirilir. Əks halda böyük ictimai təhlükə törətməyən və ya az ağır cinayət hadisəsi törədən yetkinlik yaşına çatmayanlar açıq tipli təlim tərbiyə müəssisəsinə yerləşdirilir. Ləman Abbaslı, Fariz Quliyev, Rizvan Əkbərli, ITV Xəbər.